Ben jurnalistim. Jurnalistim yok. Kürsettin mi? Kuzatlarını da kürsettin. Kuzatlarını da kürsettin. Qazaxıstanın Mangistau vilayətinin Janoizin və bir neçə kəndində yanvarın 3-dən kütləvi etiraz aksiyaları keçirilir. Buna səbəb nəqliyyat vasitələri üçün maye qazın kəskin bahalaşması olub. Etirazçıların sözlərinə görə yanvarın 1-də maye qazın 1 litrinin qiyməti 120 tənciyə qalxıb. Sakinlər onun 60 tənciyə endirilməsini tələb edirlər. Hava şəraitinə görə etirazçılar böyük çadırlar quraraq orada gecələyiblər. Ölkənin Energetika Nazirliyi açıqlamasında bildirib ki, qazın qiymətini indi tələb və təklifə uyğun olaraq bazar özü formalaşdıracaq. Etirazlar fonunda Baş Nazir Əsgər Maminin sərəncamı ilə Mangistau vilayətində sosial-iqtisadi vəziyyətə baxılması üçün hökumət komissiyası yaradılıb. Prezident Kasım Jomart Tokayev isə öz Twitter hesabında yazıb ki, Prezident administrasiyasının üzvləri də daxil olmaqla hökumət komissiyası öz işinə artıq başlayıb. Это я должна командовать над всеми. Тихо, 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 тихо. Не, хорошо, ма. Я власть. Что, сизде сөйлеңиз? Фотова түсіп болдың ба? Сизде сөйлеңиз. Сизде, сизде сөйлеңиз. Да, ну.